эстонские партизаны продолжают успешно передавать информацию для ВСУ. Сегодня, 6 июля... İşğal altında olan Xerson vilayətində Rus qoşunlarına qarşı mübarizə aparan Ukraynalı partizanlar işğalçılara növbəti video müraciət edərək onları hədələyib. Telegram kanallarında yayılan müraciətdə partizan iyulun 6-sında Xersonda silah-sursat anbarının partladıldığını yada salaraq işğalçıların yerləşdiyi yeni ünvanları qeyd edib. Həmin ünvanda yerləşən işğalçıların məhv ediləcəyini deyən partizan hər qarış torpağa görə vuruşacaqlarını, Rusların vilayətdə təşkil etmək istədiyi referanduma qarşı mübarizə aparacaqlarını, bu iş İşte eli olan şəxslərin onların ölüm siyahısında olduğunu deyib. Будемо блокувати будівлі, ми будемо битися на вулицях, а також на мостах. Ми не віддамо жодного клаптику нашої землі. Також ми, як і ви, не підтримуємо жодного проросійського уряду в Херсоні. Кожен, хто до нього причетний, вже є в наших списках смертників. Українська ніч близько.